Xəbər verdiyimiz kimi Bəhruz Faiqoğlu Quliyev Dövlət Gömrük Komitəsi sədrinin müavini təyin edilib. Yeni Avaz.com xəbər verir ki, Bəhruz Quliyev iki sədrinin müavini gömrük xidməti general-leytinandı Rıza Həsənəliyevin yerinə təyin olunub. Məlumat üçün bildirək ki, Bəhruz Quliyev 30 sentyabr 1981-ci ildə Tovuz rayonunda anadan olub. 2003-cü ildə Milli Aviasiya Akademiyasının Aviyonəqliyyat İstehsalatı Fakültəsinin əyani şöbəsinə daxil olub. 2008-ci ildə həmin akademiyanı Aviyonəqliyyat İstehsalatının təşkili hissası üzrə bitirib. 2011-ci ildə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə daxil olub, 2015-ci ildə hüquqşünas ixtisasını bitirib. Milli Aviasiya Akademiyasının doktorantıdır. 2009-cu ildən Hava Nəqliyyatında Baş Gömrük İdarəsinin 2-ci Sərnişin Şöbəsinin inspektoru, 2011-ci ildən həmin şöbənin baş inspektoru, 2013-cü ildən Hava Nəqliyyatında Baş Gömrük İdarəsinin rəis müavini, 2015-ci ildən rəisin birinci müavini, 2018-ci ildən Hava Nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi, 7 yanvar 2022-ci ildən Gömrük Sərhəd Buraxılış Məntəqələrinin İşinin Təşkili Baş İdarəsinin rəisi vəzifələrində işləyib. 2018-ci ildə dövlət qulluğunda fərqlənməyə görə medalı, 2021-ci ildə hərbi əməkdaşlıq sahəsində xidmətlərə görə medalları ilə təltif olunub. Azərbaycan Respublikası Prezidentinin 30 yanvar 2020-ci il tarixli sərəncamı ilə Bəhruz Faiqoğlu Quliyevə gömrük xidməti general-mayoru ali xüsusi rütbəsi verilib.